Natik Gozaman'ın atası fizika riyaziyat elmləri üzrə professor Vəli Qozayev vəfat edib. Bilqaz Oxu 24.com-a istinadən xəbər verir ki, dünən vəfat edən professor bugün dəfn olunub. Qeyd edək ki, Vəli Qozayev 50 il Azərbaycan Memarlıq və İnşaat Universitetində pedagoji fəaliyyətlə məşğul olub. Azərbaycan Ali Texniki məktəblərində fizika kursunun məzmunu tədris metodikası və onun təkmilləşdirilməsi istiqamətləri üzrə bir sıra kitabların müəllifidir. Allah rəhmət eləsin.